İbrahim, yoxluğun elə ağırdı. Heç nə dərdimizə təsəlli olmur. Sən elə bir boşluq yaratmışsan ki, yerin özgələrlə dolmur ki, dolmur. Sızlayır yarası bu qəlbimizin. Məzarın hər dəfə qanadır onu. Biz necə xəyallar qurmuşduq Allah, bilməzdik. Bilməzdik şəhidlik yazılıb sonu. Ümidim asılıb göyün üzündən. Əllərim çatmadı tutub qoparım. Nə gücüm olmadı onu gətirim, nə də bu ruhumu ona aparım. Bu fani dünyanın gələn günləri bizim ömrümüzə onsuzluq yazdı. Elə bil yox uydu yaşadıqlarım. Əcəl əlləri ilə yazını pozdu. Elə bil yox uydu yaşadıqlarım. Əcəl əlləri ilə yazını pozdu.